Aziz dinləyicilərim, bu evi hər birinizə arzulayardım. Hər birinizə belə bir gözəl villa yaşamağı ürəkdən arzu edirəm və evi sizə təqdim edirəm. Buyurun, baxın, Mərdəkanın 2019-un ən trend, ən gözəl, xüsusi dizaynla tikilmiş möhtəşəm bir bağ evini sizə təqdim edirəm. 570 min manata. Gördüyünüz o gözəl, möhtəşəm bir villa satışdadır. Əslində mən sizə tez-tez villalar paylaşıram. Bu villanın özəlliyi və üstünlüyü ondadır ki, xüsusi dizaynla tikilib, Dubai versiyasına tikilib və çox gözəldir, çox keyfiyyətli materiallardan istifadə olunur.